Bakıda iki nəfərin mübahisəsi qanla bitib. Çay evində başlayan mübahisəyə elə çay evində son qoyulub. Bir nəfər qətlə yetirilib. Hadisə gün orta saatlarında baş verib. Hadisə baş verən çay evində. Hadisə isə burada. Binəqədi rayonu Mahmud Kazmovski küçəsi 112B ünvanında yerləşən bu çay evində qeydə alınıb. İndi qalxıb hadisənin bəzi təfərrüatlarını öyrənməyə çalışacaq. Abşeron rayonu Xırdalan şəhərində kirayədə yaşayan Əfqan Suvarağı oğlu İskəndərov çay evində taksi sürücüsü tərəfindən bıçaqlanıb. Əfqan İskəndərov təcili yardım maşını ilə kliniki tibbi mərkəzə çatdırılsa da orada dünyasını dəyişib. Hadisənin nə üstündə baş verdiyi isə hələ ki məlum deyil. Əfqan İskəndərovu qətli yetirən şəxsin kimliyi də məlum deyil. Hazırda faktla bağlı polis və prokurorluq orqanları tərəfindən araşdırma aparılır. Binəqədi rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb.